işini itirmək təhlükəsinə görə işçilər öz hüquqlarını müdafiə edə bilmirlər, mübahisələndirə bilmirlər pozulmuş hüquqlarını. Belə də davam eləyir. İşə götürən də deyir ki, hə də işlədirəm, nə deyirəm eləyir, hüququnu da tələb eləmir. Elə bu qaydada da gedir. İnara, ilk sualım olacaq. Əmək hüquqları nədir? Ümumiyyətlə qanunvericiliyə baxsaq, bu məsələyə belə bir tərif verilir ki, əmək hüququ işçi ilə işə götürən arasında yaranan əmək münasibətlərini tənzimləyir. Qısa desək, yəni bu nə deməkdir? Bir işçi işə götürənlə əmək müqaviləsi bağladığı andan əmək münasibətlərinin bir iştirakçısı olur və onlar arasında yaranan bütün bu halları xoşagəlməz də ola bilər, ümumiyyətlə də yəni pozuntu ola bilər və s. bunlar əmək hüquqları çərçivəsində həyata keçirilir. Məsələn, deyək ki, işçinin məzuniyyət hüququ pozulur. Bu zaman işçi müraciət edə bilər əmək müfəttişliyinə və yaxud da məhkəməyə müraciət edə bilər və s. digər hallarda. Konstitusiyaya da baxsaq, Konstitusiyanın 35-ci maddəsində də deyilir ki, əmək ictimai və fərdi rifahdır. Bu nə deməkdir? Yəni fərdi rifah nədir? Məsələn, deyək ki, mən işləyirəm, mən pul qazanıram, iqtisadi azadlığım yaranır. Daha sonra işləyirəm, sosiallaşıram. Daha sonra networkingim yaranır, yəni daha çox insanla əlaqələr qururam və s. Artıq bu mənim və bunu da deyək ki, təcrübəm artır, müəyyən bir sahə üzrə işlədiyim sahə üzrə. Bu bizim rifahımızdır. Eyni zamanda bizim rifahımız həm də ictimai rifah deməkdir. Birbaşa ictimaiyyətə də bir çox bunun müsbət təsiri var. Praktikada ən tez rastlaşdığınız hüquq pozuntuları bu sahədə hansılardır? İnsanların ən çox maraqlandığı və ən çox pozulan hüquqları birincisi iş saatı ilə bağlıdır. Biz bilirik ki, əmək qanunvericiliyində, əmək məcəlləsində nəzərdə tutulub ki, işçi həftəlik 40 saat, gündəlik 8 saat işləməlidir. Amma müqavilə bağlanır və müqavilədə də bu necə lazımdır qeyd olunur. Amma işçi 8 saat yox, 10 saat, 12 saat, hətta daha çox işlədilir. Bu birbaşa əmək hüququnun pozuntusudur. İkinci məsələ məzuniyyətin verilməməsi. Konstitusiyada qeyd olunub ki, hər kəsin istirahət hüququ var və əmək məcəlləsində də qeyd olunub ki, işçinin minimum 21 gün məzuniyyəti var. Daha çox isə 30 gün. Amma işə götürənlər nə edir? Bu məzuniyyəti necəsə rəsmiləşdirir. Adam var ki, hətta keçən dəfə bir nəfər mənə yazmışdı ki, 5 ildə məzuniyyət nədir bilmir. Gecə-gündüz işləyir. Belə olan halda işçinin özünün belə deyim də, əmək qabiliyyəti artıq aşağı düşür və o məsələn deyək ki, daha yaxşı işləyə bilmir və ola bilər ki, iş yerində gördüyü işlə bağlı problemlər yarana bilər. Çox təəssüf ki, işə götürənlər bu məsələdə çox haqsız bir mövqe sərgiləyirlər. Bu saatla bağlı hüquqları pozulanda ya da məzuniyyətlə bağlı hüquqları pozulanda nə etməlidirlər? Yəni məzuniyyətlə bağlı hüquqları pozulanda İnzibati Xətalar Məcəlləsində məzuniyyət hüququnun pozulması ilə bağlı vəzifəli şəxsləri 1000 manatdan, səhv eləmirəmsə 1500 manatdan 2000 manata qədər cərimə gözləyir. Belə olan halda iş bu artıq fərdi əmək mübahisəsidir. İşçi əmək müfəttişinə müraciət edə bilər. Orada ittiham müddəti var. İşçi hüququnun pozulduğunu bildiyi andan 3 ay müddətinə əmək müfəttişinə müraciət edə bilər. 1 ay müddətinə isə məhkəməyə müraciət edə bilər. Amma bu məsələyə də baxanda çox təəssüf ki, işçilər qorxurlar müraciət eləməyə. Çoxsunun məsələn səbəb budur ki, mən qorxuram ki, birdən işə götürən məndən prinsipə düşər, işimi itirməkdən qorxuram və s. Bu məsələlərə görə, işini itirmək təhlükəsinə görə işçilər öz hüquqlarını müdafiə edə bilmirlər, mübahisələndirə bilmirlər pozulmuş hüquqlarını və belə də davam eləyir. İşə götürən də deyir ki, hə də işlədirəm, nə deyirəm eləyir, hüququnu da tələb eləmir. Elə bu qaydada da gedir. Amma orada mən sizə bir şey deyim.
bir neçə işçi birləşib öz hüquqlarını müdafiəsi ilə bağlı bir nə bilim etiraz eləsələr, artıq indi mediasiya var da, mediasiyadan keçir bütün fərdi mübahisələri. Lap mediasiya olsun, daha sonra məhkəmə, lap əmək müfəttişliyi olsun. Bu cərimələrdən sonra mən inanmıram ki, işə götürən artıq yenidən bu cür pozuntulara yol versin. Çünki iş yerlərinin özünün nüfuzu da var da. Bu cür mübahisələrdən sonra iş yerinin, müəssisənin öz nüfuzu, işgüzar nüfuzu düşür və heç kəs də, heç bir işə götürən heç bir müdir də istəməz ki, cəmiyyət arasında nüfuzu aşağı düşsün. Bəs tutalım ki, onların bu məzuniyyət hüquqları kimlərsə üçün məcburidir. İndi o suala da istəyirəm ki, cavab verəsiniz. Bir də məsələn, o məzuniyyət hüququnu istifadə etməyənlər kompensasiya ala bilərlər. Qanunvericilikdə nəzərdə tutulub. Onun proseduru necədir? Əmək Məcəlləsinin 135-ci maddəsinə görə hər bir işçi müvafiq iş ilinə görə məzuniyyətə çıxmalıdır. Amma müəyyən bir səbəbdən, hər hansısa bir səbəbdən işçi məzuniyyətdən istifadə etmək istəmirsə, ona kompensasiya ödənilməlidir iş yeri tərəfindən. Bunu da qeyd edeyim ki, bəzən mənə suallar gəlir, elə sualdan sual doğur ki, bu məzuniyyət hüququ hansı hallarda pozuntu hesab oluna bilər? Deyək ki, mən hələ məzuniyyətimi götürməmişəm, bu nə zaman pozuntu ola bilər? Məsələn, qanun deyir ki, deyək ki, bir misal üzərindən izah edeyim. Mənim iş ilim 8 noyabr 2021 və 8 noyabr 2022-ci il arasıdır və mənim bu aralıqda 30 günlük məzuniyyətim var. Mən bu aralıqda məzuniyyətimin deyək ki, 14 günündən istifadə eləmişəm, qalanı qalıb. Mən işə götürəndən xahiş edə bilərəm ki, mənim bu qalan məzuniyyətimi növbəti ilin məzuniyyətini birləşdir, mən elə götürmək istəyirəm və yaxud da bir iş ilində bütün məzuniyyətini istifadə edə bilər. Artıq belə deyim, növbəti iş ilində artıq məzuniyyətini o zaman da istifadə eləməsə, artıq bu pozuntudur. Buna görə kompensasiya ödənilməlidir işçiyə və bizdə necədir? Artıq bu maddəni də bəzi işə götürənlər sui-istifadə maddəsinə çevirib, işçiləri məzuniyyətə buraxmır, elə kompensasiyasını verir, elə bu qaydada davam eləyir. Əvvəllər məsələn qanunda ümumiyyətlə kompensasiya məsələsi nəzərdə tutulmamışdı. Məcəllədə daha doğrusu belə idi ki, bütün işçilər məzuniyyətə çıxmalıdır. Amma sonradan dəyişiklik elədilər və artıq bu maddəni dəyişdilər, belə elədilər ki, işçi istəmirsə, heç məzuniyyətə çıxmasın və kompensasiya hüququndan istifadə eləsin. Bu da ki, dediyim kimi işə götürənlərin əlində bir sui-istifadə halına çevrilib, çox təəssüf ki. Başqa hansı maddələr var, hər iki cür təhrif oluna biləcək, yəni bir sui-istifadə mənbəyinə çevrilən? Sui-istifadə maddəsi, o həmin maddələrdən biri də 47-ci maddədir. Əmək müqaviləsi müddəti ilə bağlı olan maddədir. Qanunda ümumiyyətlə deyilir ki, müqavilələr müddətsiz bağlanmalıdır və bəzi hallar nəzərdə tutulub ki, hansı hallarda əmək müqaviləsi müddətsiz yox, müddətli bağlana bilər. Məsələn, deyək ki, mövsümi işlərlə bağlı ola bilər. Məsələn, deyək ki, pambıq yığımı mövsümi bir işdir də, ilin 365 günü geri pambıq yığmırsan. Və yaxud da ola bilər ki, rəngsazdır və yaxud da bir ustadır, 3-4 aylıq işi var, işini təhvil verdi, müqaviləsi müddətli idi, 3 aylıq bağlanmışdı. Usta da işini bitirdi, çıxdı, getdi. Və digər başqa hallar da var və bu 47-ci maddə və yaxud da ola bilər ki, şəxs təhsillə bağlı məsələn deyək ki, işə götürənə deyir ki, mən filan vaxtdan artıq təhsilimi davam elətdirəcəm, 3 ay işləyə biləcəm də sizin. 3 aylıq bağlana bilər və 3 ay bitdikdən sonra şəxs gedə bilər təhsilini almaq. Amma burada bir F bəndi var, başımızın bəlasıdır. F bəndində belə deyilir ki, tərəflərin hüquq bərabərliyi prinsipinə əməl olunmaqla onların razılığı. Bu nə deməkdir? Yəni ki, belə loru dildə deyəcəm, işçi ilə işə götürən, daha doğrusu işçi işə götürənə deyir ki, xahiş eləyirəm məni müəyyən müddətə, nə bilim 1 aylıq, 3 aylıq, 1 illik işə götür. Bu da çox absurddur da mənə görə. Çünki heç bir işçi
Ola bilər olsun, amma işçilərin əksəriyyəti buna razı olmaz da. Hər kəs istəyir ki, işi davamlı olsun. Nə vaxt işdən çıxmaq istəsə, bunun üçün də 69-cu maddə nəzərdə tutulub, ərizəsini yazıb işdən çıxa bilər. Amma təəssüf ki, işə götürənlər hamısı bu maddəyə istinadən işçilərini götürür. Hətta mənə bir sıra müraciətlər olur. Hətta 1 aydan bir, 2 aydan bir müqaviləsi yenilənən insanlar var. İnsanlar da bezir ki, yəni hər ay nə qədər bu əlavə razılaşmaları imzalayasan da bir insan bir. Amma onu da qeyd eləyək ki, bir iş yerində işçi 5 il artıq işləyibsə, o zaman müddətli müqavilə avtomatik müddətsizə keçirilməlidir. Onu da qeyd eləyim. Bu yaxınlarda mənə bir tanışım müraciət eləmişdi. Sırf bu məsələ ilə bağlı. Deməli, onların iş yerində nə baş verib? Pandemiya ilə əlaqədar əvvəl o müddətsiz müqavilə bağlanıb ondan və şöbə rəhbəri vəzifəsini icra eləyir. Pandemiyadan sonra necəsə olub, müqaviləsi olub müddətli. Özü də bilmir necə olub. Yəni bunun üçün qanunda nəzərdə tutulub ki, əgər sən müddətsizdəsənsə və müddətliyə keçmək istəyirsənsə, bununla bağlı yazılı bir ərizə yazmalısan, imzalı və s. Bu xanım da deyir ki, mən heç nə imzalamamışam. Sonra birdən yadına düşdü ki, deyəsən bizə bir ağ vərəq imzalatdırmışdılar. Yəni ondan sonra artıq bəllidir də, yəni bu çevriliş necə baş verib. Yəni belə baxılır ki, işə götürənlərin bu necə deyim, xəyal dünyası çox genişdir, fantaziyaları çox genişdir. Hər işdən bir yol tapırlar da. İşə götürən işçi daha doğrusu işdən çıxmaq istəyəndə nə qədər müddət əvvəldən məlumat verməlidir? Yəni öz ərizəsi ilə çıxmaq istəyir, 1 aymı, 10 gün tutalım eləmək istəyirsə bunu razılaşmalıdırmı? Hansı formada olur bu? Bu yaxınlarda bunu da bir misal üzərinə izah edeyim. Bir tanışım zəng vurub ki, mənə, bəs mən əvvəlki iş yerimdən çıxmaq istəyirəm. Amma və yeni bir iş tapmışam. Müdir də mənə deyir ki, 1 ay gözləməlisən. Mən nə edeyim? Belə bir şey qanunda nəzərdə tutulubmu? Bəli, qanunda nəzərdə tutulub ki, işçi əgər işindən çıxmaq istəyirsə, 1 ay öncədən xəbərdarlıq eləməlidir və 1 ay bitdikdən sonra artıq onun işə getməmə və son haqq hesab cədvəlini tələb etmə hüququ var. Əmək kitabçasını və sair tələb etmə hüququ var. Amma 1 ay boyunca başqa bir hal nəzərdə tutulub ki, ola bilər ki, sən 1 ayda fikrini dəyişəsən və yenidən işə qayıtmaq istəyəsən. Bu halda ərizə ilə yenidən müraciət edə bilərsən, amma bir şərtlə ki, artıq işə götürən sənin yerinə yeni bir işçinin götürməsi barədə sənə bir yazılı xəbər və ərizə verməsi yazılı olmalıdır da ki, yəni artıq sənin yerinə işçi götürmüşəm. Amma bəzi hallar nəzərdə tutulub ki, işə götürən 1 ay öncədən işçinin əmrini verə bilər. Bu mütləq deyil, yəni imperativ norma deyil. Hansı hallardır? İşçi başqa işə düzəlibsə, əgər başqa işə düzəlibsə, bu zaman yeni iş yerindən əmək müqaviləsi, imzalı bir əmək müqaviləsi gətirə bilər və yaxud da işə belə deyim, götürülməsi ilə bağlı arayış və s. də, yəni bir sənəd təqdim eləməlidir. Başqa bir hal odur ki, işçi yaşayış yerini dəyişə bilər. Məsələn, deyək ki, işçi əvvəl Bakıda yaşayırdı, indi köçür Şəkiyə. Bu artıq təbii ki, işini dəyişməlidir. Xəstəliklə bağlı ola bilər və s. digər hallarda. Bu hallarda, yəni 1 ay öncədən əvvəl, daha doğrusu 1 ayı tamam olmamış işə götürən onun müqaviləsinə xitam verə bilər. Əmək məcəlləsinə olan son dəyişikliklərlə bağlı danışmaq istəyirəm. Mahiyyətcə əmək münasibətlərinə oxşayan müqavilələrin mülki hüquqi xarakterli müqavilə kimi rəsmiləşdirilməsinə artıq yol verilmir. Bu nə dərəcədə ümumiyyətlə düzgündür? Yəni loru dildə desək, əvvəl əgər mən vəyin açıb xidmət müqaviləsi ilə işləyə bilirdimsə, artıq onu eləyə bilmirəm. Və bunun təsiri nədir? Əslində qanunverici bunu eləyəndə qorumaqmı istəyirdi işçini, yoxsa? Əslində bu məsələyə mən bir qədər pozitiv tərəfdən baxıram. Nə baxımdan? Ola bilər ki, bu iki başlı olsun, sadəcə mən bu tərəfindən baxıram. Bir çox iş yerlərində işə götürənlər bir sıra səbəblərdən, vergidən yayınmaq olsun, məzuniyyət məsələləri olsun, bu belə deyim də dırnaqarası israfi ödənişlərdən qaçmaq üçün əmək müqaviləsi yerinə
işçilik xidməti müqavilə bağlayırdılar. Yəni işçi hər gün saat 9-dan 6-ya qədər gəlir, ofisdə oturur, işini görür və s. Amma işə götürənlə arasında olan müqavilə əmək yox, xidməti müqavilədir. Amma xidməti müqavilənin mahiyyəti budur ki, sən belə freelancersan da, işini götürürsən, sənin bir deadline-ın olur, son işini təhvil vermə tarixin olur. O tarixə qədər sən işini təhvil verirsən, pulunu alırsan, vergini ödəyirsən və s. Mən düşünürəm ki, bu baxımdan bu belə deyim, məcəlləyə bu dəyişikliyin olması müsbət haldır. Mənfi halları nə ola bilər? Düzü onu hələ ki özümdə müəyyən eləməmişəm. Dünyada hesabat paylaşılır ki, qadın və kişilər arasında eyni işə, gördükləri eyni, tutduqları eyni vəzifəyə görə maaşlar arasında ciddi fərqlər var da. Azərbaycanda bunu müşahidə etmisiniz? Azərbaycanda bəli, bunu mən çox müşahidə eləmişəm. Hətta bir neçə il öncə bir adını çəkməyəcəm, bir filoloq var idi, tanınmış filoloq, kitabları da var. Biz özümüz də kitabları ilə hazırlaşmışıq universitetdə. O demişdi ki, kişilər qadınlardan daha çox maaş almalıdırlar. Kişilərin maaşını artırmaq lazımdır, çünki onlar ailə saxlayırlar. Yəni çox absurd bir yanaşmadır da. Yəni biz deyirik ki, ümumiyyətlə Azərbaycanda baxsaq qadınların ümumiyyətlə gender bərabərliyi Azərbaycanda o qədər də yaxşı vəziyyətdə deyil və çalışdığımız qədər bu qadınların iqtisadi azadlığını biz təmin etməliyik necəsə. Yəni bir qadın 300 manatla, 400 manatla bu heç özünü saxlaya bilməz. O qədər qadın var ki, ayrılıblar, uşaqlar, əri aliment belə ödəmir, iki uşaqlarının, bir neçə uşaqlı qalıb. Bu qadın bilmir ki, özünü saxlasın, uşaqları saxlasın. Ev olmayanlar var, evini kiraya ev götürsün, necə eləsin? Alimenti də ki, kişi çox vaxt ödəmirlər. Bu da bir ayrı problemdir. Və nəticədə nə baş verir? Qadınlar məcbur olurlar uşaqlarını verirlər belə deyim də internata və ya da uşaq evlərinə və verilişlərə çıxıb o qadınları tənqid eləyirlər ki, sən necə anasan ki, uşağını verirsən uşaq evlərinə və s. Amma bir nəfər çıxıb bunun bir təməlini araşdırmır ki, bu qadın niyə uşağını verib? Demək ki, bunu saxlaya bilmir də. O uşağının daha yaxşı yaşaması üçün məcburiyyətdən aparıb uşağını təhvil verib. Mən hal-hazırda bir qadından işləyirəm. Onun qadın məişət zorakılığı qurbanıdır və biz ona kömək eləməyə çalışırıq. Qadına təhsil verməyiblər ki, yəni sən oturmalısan evdə, yaşın çatıb ərə get. 17-18 yaşından ərə veriblər, oxumayıb, təhsil almayıb və hal-hazırda evlərdə təmizlikçi işləyir. Bu qadın məcbur olur ki, uşaqlarını da ki, bir harasa qoysun, getsin, tez haransa təmizləsin, gəlsin günə bir 15 manat, 20 manat qazansın bunun. Amma o qadının yaxşı bir təhsili olsaydı və dövlət də ona şans yaratsa ki, daha dövlətin də rolu var, cəmiyyətin də rolu var burada. Daha yaxşı maaşa, yəni o cəmiyyət üçün bəlkə də çox faydalı bir insan olacaqdır. Bəlkə də adam kosmonavt olacaqdır, nə bilim, hər şey ola bilər. Yəni nə təklif edirsiniz? Bu məsələ ilə bağlı mən təklifim belə olardı ki, ümumiyyətlə bu eyni iş yerləri, belə eyni peşə üzrə kişilərlə qadınların maaşları bir olmalıdır. Yoxsa ki, mən hüquqşünasam, mən alıram, məsələn deyirəm, 500 manat, amma mənlə paralel eyni işi görən başqa bir kişi alır 1000 manat. Bu axırı düzgün deyil. Mənim özümdə motivasiyam düşür ki, necə olur ki, mən də işləyirəm, eyni işi o da işləyir də. Necə olur ki, mən daha az alıram, o daha çox alır. Və bununla bağlı yanaşmalar çox absurddur. Yəni kişi ailə saxlayır, kişinin daha çox xərci var. Yəni bu nə deməkdir? Mənim də xərcim var da, mən də ailə saxlayıram. Ona görə bu düzgün deyil. Təhsil məsələsi. Çalışmaq lazımdır ki, qadınlara təhsil verək. Qadınlara imkanlar yaratmaq lazımdır. Maarifləndirmək lazımdır bununla bağlı. Bölgələrdə ümumiyyətlə vəziyyət çox pisdir. Biz bölgələrə gedib çıxa bilmirik. Yəni gedib çıxsaq indi ara-sıra eşidirik də, vəziyyət həddən artıq pisdir. Məişət zorakılığı olsun, təhsilin olmaması olsun, bunu deyim. Belə də yəni hətta qadınları məcbur eləyirlər ki, get nə bilim həyətdə nə bilim nə ək, nəsə elə məhsul yetişdir və s. Sən bu yöndə daha belə ailəyə kömək ola bilərsən, nəinki gedib təhsil alsan və s.
Və son sualım. Bizim qanunvericilik keyfiyyəti qanunun necədir və keyfiyyət sualından sonra da tətbiqi nə vəziyyətdədir? Qənaətbəxşdir ümumiyyətlə. Mənə qalsa mən o qədər də qənaətbəxş hesab eləmirəm. Təəssüf ki, çünki mən ümumiyyətlə elə bir sistem görmək istəyirəm ki, işçi iş yerində problem gördü, dərhal bunu heç bir belə deyim, ay işini itirmək təhlükəsi, ay nə bilim başqa bir şey, bunları gözə almadan müraciət eləsin müvafiq orqana və hüquqları bərpa olunsun. Pozulmuş hüquqları bərpa olunsun. Amma burada məsələ nədir? İşçi həm qorxur ki, mən işimi itirərəm, həm də bir qorxusu var ki, mənim göndərdiyim müraciət, elədiyim şikayət araşdırılmaya da bilər. Açıq desək, mən çox rastlaşmışam ki, işçi deyib ki, əmək müfəttişliyinə müraciət eləmişəm, xeyli vaxtdır heç bir xəbər-ətər yoxdur. Və yaxud da əmək müfəttişliyi gəlir işi yerində araşdırmır. Səbəb nədir? Onu da bilmirəm. Yəni nə səbəbə bəzi iş yerini araşdırır, bəzi iş yerlərindəki problemlər olduğu kimi qalır. Yanaşma necədir? Mən hələ də tuta bilməmişəm. İşçi bilsə ki, arxasında onun dövlət durub, o özünü daha rahat və daha inamlı hiss edər və bir nəfərin hüququ bərpa olunanda, pozulmuş hüququ və bunu insanlar gördükcə həvəslənər və daha çox insan pozulmuş hüquqları ilə bağlı gedib dövlətin qapısını döyər ki, mənim filan hüququm pozulub, xahiş edirəm bunu bərpa elə. Və beləcə bu tendensiya bu qaydada da getsə, artıq işə götürənlər də türklər demiş bir özlərinə çəki düzən verərlər ki, bir qorxuları olar ki, mən əgər bu işçimin hüququnu pozsam, sabah mənim başıma çox pis işlər gələ bilər. Cərimə oluna bilərəm, sanksiyalar tətbiq oluna bilər, müvafiq sanksiyalar və yaxud da başqa bir şeylər. Amma bizdə nədir? Hətta cərimələr də o qədər də ürək açan deyil. Yəni bir şirkət üçün 1500-2000 cərimə nədir ki? Daha çox belə deyim, cərimələr tətbiq oluna bilər. Dövlət özü başqa bir sanksiyalar tətbiq eləyə bilər. Nə bilim, ölkədən çıxışına qadağa ola bilər. Və s. də bir çox başqa şeylər düşünmək olar. Bu sahədə mən düşünürəm ki, köklü islahatlara ehtiyac var. Çünki cəmiyyət var olduqca, insan var olduqca bu əmək hüquqları həmişə də mövcud olacaq. Və bu qaydada getdikdə, yəni biz cəmiyyətdən yaxşı heç bir şey gözləyə bilmərik. Bir insan 8 saat yerinə 15 saat, 12 saat işləyirsə, bu nə verəcək? Bu heç evə gəlib ailəsinin üzünü belə görə bilmir. Uşaqların üzünü görə bilmir. Onlara vaxt ayıra bilmir. Adam gecə-gündüz ancaq işdə olur, pul qazanır. Evə də yorğun gəlir, başını qoyub yatır. Heç bundan əlavə işləri sərf eləməyə vaxtı da qalmır. Məsələn, insan ola bilər ki, öz işindən əlavə cəmiyyətə faydalı başqa işlər də görmək istəyir. Amma yəni pul qazanmaq dalınca deyirik də, biz pul qazanmaq dalınca getdiyinə görə bir çox işindən olur. Çox başqa şeylər də var. Ona görə mən dediyim kimi, mən düşünürəm ki, dövlət artıq bu məsələ ilə ciddi maraqlanmalıdır. İş yerlərinin monitorinqi olmalıdır, gəlib yoxlanılmalıdır hər bir iş yeri ki, yəni bu pozuntuların heç olmasa bir xeyli qarşısını ala bilək. Günara çox sağ olun gəldiyiniz üçün, dəvətimizi qəbul etdiyiniz üçün və bütün bu ətraflı məlumatlar üçün. Mən təşəkkür eləyirəm. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit,
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.